Xəbər verdiyimiz kimi, bu gündən etibarən metronun fəaliyyəti başladı. Mayın 11-indən sonra növbəti yumuşalma, restoranların və şallıq sarayların fəaliyyətinə icazə verilə bilərmi? Bununla bağlı son xəbəri Azər Danışan deputat Fazil Mustafa bildirib ki, növbəti yumuşalmalarda restoranların fəaliyyətinə icazə veriləcək. Metro məsələsini bir neçə gün öncə qaldırmışdıq. Çünki avtobuslara daha çox yük düşür. Əlbəttə, metrodan istifadə edənlərdən tibbi maska taxması tələb olunmalıdır. Elə də oldu. Qoruyucu tibbi maska taxmadan kiminsə metroya daxil olmasına icazə verilmir. Düşünürəm ki, metronun açılması ilə vətəndaşların iş yerlərinə çatması Asanlaşdı. Düşünürəm ki, növbəti yumşalmada sərt tələblər qoymaqla restoranlar da açıla bilər. 3-4 nəfərdən artıq olmasına icazə verməmək şərti ilə restoranların fəaliyyətinə icazə verilə bilər. Hesab edirəm ki, restoranlarda maska taxıb yemək yemək mümkün deyil, amma bütün hallarda sanitar təhlükəsizlik qaydalarına rəyət etmək olunmalıdır. Ən əsası isə vaxt məhdudiyyəti də qoyula bilər. Hər halda bunu addım-addım etmək olar. Vətəndaşa da başa düşmək lazımdır. Yaz gəlib, insanlar psixoloji sarsıntılar içində qala bilməz. Amma əvvəlki kimi toyuların keçirilməsinə icazə vermək düzgün olmaz da. Çünki bizdə toyular koronavirusun yayılma mənbai ola bilərdi. Ona görə də bu məsələdə risk götürmək olmaz, amma vətəndaş razılaşsa, toy məsələsi yüngülləşdirilə bilər. Belə ki, kiçik banket zallarında və ya sosial məsafə qorumaqla 20-30 nəfərdən çox olmamaq şərti ilə toylara icazə verilə bilər. Hətta təklif edirəm ki, gəlin və bəyin adına hesab açılsın. Qohumlar və yaxınları Hansı tərəfə dəstək vermək istəyirsə, o hesaba pul köçürə bilər. Məcbur deyil ki, o toyda iştirak etsin. Qohumlar virtual olaraq da toyə qatıla bilərlər. Belə daha məqsədə uyğun olar. Koronavirus təhlükəsi aradan qaldırılandan sonra insanlar normal toylarına keçə bilər.